hal-hazırda bayram əhval-ruhiyyəli 10 gəncimiz bilik meydanımıza daxil olmağa tələsirlər. Maraqlarıma gəldikdə əsasən fərdi şəkildə rəqslə məşğulam. Milli və digər avar və ləzim xərəksələrində. Bundan başqa isə futbol izləməyi və oynamağı daha çox xoşlayıram. Siz tarixdən neçə suala cavab, düzgün cavab yazmışsınız imtihanlarda? 24 bində, 25 bində. İki dəfə vermişdiniz, hə? Çox. Əla nəticədə əslində, tarixi bilikləriniz sizi yarı yolda qoymadı. Bu Səfiyyətdin Nurməvidir. Maraqlarıma gəldikdə bədii kitab oxumağı sevirəm. İntellektual oyunlarla maraqlanıram. Mümkün olduğu qədər iştirak etməyə çalışıram. Əlavə, məsələn, stolsuz oyunlar oynamağı sevirəm. Xüsusilə də nərd oynamaq, məsələn. Nərd oynamaq xüsusilə. Mən Aslanov Bəhruz. 2000-ci ildə Füzuli rayonunun Böyük Bəhməlin kəndində anadan olmuşam. 2007-ci ildə həmən 2 sayılı kənd orta məktəbinə daxil olmuşam. 2018-ci ildə o məktəbi bitirib. 594 balla Azərbaycan Dövlət İqtisad Universiteti Mühasibə Çotu və Audit İxtisasına qəbul olmuşam. Bəs salam. Özünüz haqqında danışa biləcəyiniz məlumat bununla da bitir. Yollar əlvan boyanar, evlərdə arzu yanar, gözləri sevinç qonar bayram axşamlarında. Arzularınız tükənməsin, gözlərinizin həmişə sevinç parıltısı olsun. Bayramınız mübarək, əziz Azərbaycanlılar.